Dördüncü budur ki, böyük ailə artma, çoxalma və psixoloji ya da nəfsani ehtiyacları üçün lazımi mühiti təmin eləyir. Beşinci budur ki, böyük ailə iqtisadi bir toplum və yaxud da ortaq şəkildə bir işlətmə xüsusiyyəti daşıyır. Altıncı faydası budur ki, böyük ailənin fərdləri qürur və təkəbbürdən uzaq olur. Çünki adam özündən böyük, kiçik və həmyaşlarına qarşı sevgi və hörmətlə hərəkət etmək məcburiyyətindədir. Mənim məsəl üçün yadıma gəlir ki, mən uşaq olanda bu böyük ailənin bir fərdi olmuşam. Həmin o ailədə məsəl üçün belə bir hörmət, izzət var idi ki, mən məsəl üçün rəhmətli babam çox hörmətli bir kişi idi. O içəri daxil olanda hər kəs ayağa durardı və heç kəsin bu acığına gəlməzdi. Hər kəs ayağa durub ona hörmət eləyirdilər, ehtiram eləyərdilər və o oturmadan heç kəs yerinə oturmazdı. Bu nəyin nəticəsində idi? Hörmətin nəticəsində idi ki, kiçiklər böyüklərə hörmət eləyirdilər. Çox təəssüf ki, həmin o ailə təməlləri yavaş-yavaş sarsılıbdı. Keçmişdə olan hörmət, izzət yavaş-yavaş aradan gedibdi.